Mən Ceyhan Seydov, bu həqiqəti Qəbələ rayon Muxluqmaq kəs sakini, qəlbi ana, bir bacı, üç qardaş həsrəti ilə parçalanan Mehriban bacıma ithaf edirəm. Diqqətilə dinliyin ey millətim, var sizə deyiləcək bir həqiqətim. Fərək yıxır bu dünyanın mərdini, danışdı bir dərdli bacım dərdini. Kiçikdi dağlarda bu dərd yanında, böyük elin kiçik bir ünvanında. Bir ana yaşayırdı on evladına, ömredirdi öz şərəfli adına. Qatlaşaraq hər cür əzab əziyyətə, sən bir acı talihə bax qismətə. Min əziyyətlə böyüdü göz uşaqlarım, həyat çəkib qəlbinə çox dağlarım. Qarda qışda əl ayağın üşütdü, altı qızın dörd oğlun böyütdü. Sən demə çox acılar var qabağda, başlayanda döyüşlər Qarabağda. Qəmli qadın, qəmli qadın, ey gözlərin nəmli qadın. Qəmli qadın, qəmli qadın, ey gözlərin nəmli qadın. Ana iki oğlun öpür qucaqlayır, yola salır əsgər dalınca ağlayır. Hər ikisi əsil qəhrəman idi, biri İlham, o birisi Əfqan idi. Od alovlu döyüşlər gedən zaman, bu da bir dərd oldu ana üçün yaman. İlham oğlu qazi olub qayıtdı, ana qəlbin parçaladı dağıtdı. Yanına düşür döyüşdə top mərmisi, susur İlham lal kimi çıxmır səsi. Top səsi ilə sanki dolubdur başı, yazğın itir hafizəsi yaddaşı. Düşünür ana dərd bununla qutardı, bəlaların gəlirsən demərdi. Bu 90-cı illərin tufanı, alıb aparır bu ailədən Əfqanı. Qəmli qadın, qəmli qadın, ey gözlərin nəmli qadın. Qəmli qadın, qəmli qadın, ey gözlərin nəmli qadın. İtkin olur gelir qayıtmır geri, axtarılır amma tapılmır yeri. Düzdü şəhid adını verirlər ona, amma öz ümidin itirmir ana. Yola baxaraq dilində bu kəlmədi, çox heyif olsun bugün də gəlmədi. Deyə deyə yazıq min əzab çəkirdi, gözləri yolda istirab çəkirdi. Yenə də dərd götürür dərdin üstünü, 2002-ci il 5-i iyun günü. Ana yazıq yenidən bədbəxt olur, cavan qızı südabə infarkt olur. Bu dərdləri gətirmək olmur dilə, ana qızını köçürür son mənzilə. Həyat açır gözündə qəmli pərdə, ürək necə tab eləsin bu dərdə, bu dərdə. Qəmli qadın, qəmli qadın, ey gözlərin nəmli qadın. Qəmli qadın, qəmli qadın, ey gözlərin nəmli qadın. Ananın bir oğlu da əjdər idi, o da anası üçün təsəlli yeri idi. 20 il ailəli oldu əjdər, onu da sıxıb həyatda xeyli dərdsər. Qulluğunda durdu qazi qardaşım, baxıb dərdli anaya silib göz yaşın. Olmadı övladı tutsun əlindən, gətirmir talihi əvvəlindən. Bu dərdlər içində itir həyatı,
çok acı sonlukla bitir hayatı. Ölüm dünyadan koparır ejderi, zalim ecel alır aparır ejderi. Gelir talihin belasına ejder, uğruyur maşın gazasına ejder. Söhbet ana dözmüyür bu möhlete, dört bala açısıyla gedir rehmete, rehmete. Gemli kadın, gemli kadın, ey gözlerin nemli kadın. Gemli kadın, gemli kadın, ey gözlerin nemli kadın. Hayat amansızdı, hayat fanidi, ecel insafı olmayan camidi. Ayrı salır azizlerimizi bizden, değil ki insan da anlıya sözden. Bu bir gemli hayat hikayesiydi, bir bacının harayıydı sesiydi. Ben de revayet eyledim kederle, nakledim boğla boğla kaherle. Ben bunu yazdım gözümde gam bacım, ay başımın tacı mehriban bacım. Ölsem eğer sözüm kalar emanet, bu da Ceyhun'dan size bir revayet. Gemli kadın, gemli kadın, ey gözlerin nemli kadın. Gemli kadın, gemli kadın, ey gözlerin nemli kadın. Gemli kadın, gemli kadın, ey gözlerin.